Bəli, bilirik ki, Avro 2020 başlayır və qeyd edək ki, oyunların ən ayrılmaz hissəsi və tamaşaçıların oyuna olan marağını qat-qat artıran insanlar məhz şərhçilərdir. Şərhçilərin oyunu idarəsi ilə, oyunu şərh eləməyi ilə və insanların marağının arasında böyük mütənasibliklik var. Və düşünürəm ki, bizim elə aparıcılarımız var ki, tamaşaçılarımız onları nəinki televiziyadan, eyni zamanda onların səslərini əzbər bilirlər və gol deməklərini gözləyirlər. Mən də istəyirəm ki, bugün elə efirimizin ilk qonaqları olaraq onları təqdim eləyək. Şərhçilər Tural Məmmədli və Fərid Ramazanov. Dostlar, sabahınız xeyir. Xoş gəlmisiniz. Tural, sizin mikrofonunuz var. Fərdə zəhmət olmasa verərdiniz onu. Sabahınız xeyir, Tural və Fərid, bizim dəyərli həmkarlarımız. Necəsiniz, necə hiss eləyirsiniz sözünüzü? Çox sağ olun, sabahınız xeyir. Yaxşı. Sabahınız xeyir. Bayramdır da sizin üçün, bir ay ərzində. Təbii ki, təbii ki. Əgər futbol başlayıbsa, turnir başlayıbsa, bu bayram. Türkiyə və İtaliya oyununu Tural şərh eləyəcək və Turalın futbol şərhi ilə istərdim Türkiyə olduğuna görə başlayaq. Necə düşünürsən Tural, bilirəm sən özün də Qalatasaray futbol klubuna azar keçirsən. Bununla haq dedim, bəli, heç kimə demədim. Dedim, mən dedim. Heç kim bilmədi. Şenol Günəş 2002-ci dünya çempionatındakı uğurunu təkrarlaya biləcəyimi məhz bu mundialda? Əslində bizi ən çox düşündürən suallardan biridir ki, olaraq yenə də təşəkkür edirəm sizə dəvətə görə. Bizim üçün doğma bir məkanda səhərin studiyası. Çünki hər zaman mərtəbəli yarışlar olanda ilk olaraq səhərdə bir qonaq kimi gəlirik, öz ürək sözlərimizi bölüşürük. Sən sənin üçün daha doğma. Mənim üçün doğmadır. 2 il fəaliyyət göstərmişəm səhərdə aparıcı kimi. Amma bugün çox ciddi məsuliyyət var. Mən yadıma gəlmir ki, Fərdlə öz aramızda danışanda son vaxtlar hər hansı bir turniri, hər hansı bir oyunu belə həvəslə, həyəcanla gözləyək. Xüsusilə də açılış oyununda son vaxtlar əla formada olan İtaliyanın rəqibinin Türkiyə olması. İstərsiniz nə qədər şərhçi olsaq da biz Türkiyəyə azarkeşlik eləyəcəyik, ürəyimizdə Türkiyənin qələbəsini istəyəcəyik. Həmin o məqama gəlincə Şenol Günəşin 2002-ci ildəki heyətini nə qədər indi Qalatasaray prizmasına yanaşsaq da bir növ Fatih Terim'in, bəli, Fatih Terim'in futbolçularının yaratdığı bir komandaydı, amma Şenol Günəşin davamını gətirdiyi bir oğlu idi. Amma hazırda vəziyyət çox fərqlidir Türkiyədə, çünki əsasən legionerlər çoxluq təşkil edir və bu seçmə komandaya gənclərdən ibarət Türkiyə seçməsinə inam daha çox, əlbəttə ki, bəzi təcrübələrlə bir sintez yaranıb. Amma bir tərəfdə də son vaxtlar, yenə də şərhçi kimi statistikadan danışacağım, 8 görüşdür ki, top buraxmayan və 25 gol vurub uduzmayan İtaliya var. Yəni turnirin favoritlərindən biridir. Çox çətin və məsuliyyətli bir oyundur Türkiyə komandası üçün. Ümid eləyək ki, yaxşı olacaq, amma Avropa çempionatının açılış oyunudursa burada mütləq maraqlı və gözəl baxımlı bir futbol olacaq. Mənə maraqlıdır ki, Fərid hansı prizmadan yanaşacaq məhz bu oyuna, ondan sonraki digər yəni komandalarda keçə bilərik. Əvvəl istərdim ki, İtaliya və Türkiyə oyununda sən də bir şərhçi kimi öz proqnozunu verəsən. Təbii ki, hər birimiz üçün vacib oyun sayılır, çünki doğma qardaş ölkənin təmsilçiləri və komandası oynayırsa, bizim üçün futbol çox önəmli məsuliyyətli bir oyundur. Yəni, heç şübhəsiz ki, Türkiyə millisini hamımız bir yerdə azarkeşlik edəcəyik, amma ümumilikdə turnirlə bağlı, yəni, həqiqdən də həyəcanla gözləyirik, çünki artıq sadəcə üçüncü dəfədir ki, Avropa çempionatında işləyirik və xüsusən də bizim paytaxtımızda da oyunların təsadüf etməsi təbii ki, oyunlara olan marağımızı daha da artırır. Tural Türkiyə bayət eləyir, mən də Türkiyə bayət eləyirəm. Mənə maraqlı siz milli səviyyəsində açığı, yəni belə xüsusi konkret azarkeşlik etdiyim yoxdur. Yəni, amma İspaniya futbolunda daha çox bağlıyam deyə İspaniya millisinə nisbətən daha çox üstündür. Gəlin izləyə görə ki, şəhər sakinləri hansı komandalar azarkeşlik eləyirlər, sonra söhbətimizə davam edəcəyik. Kim güclüdür millətindən, dindən asılı olmayaraq, təbii onu vəd edirəm. Futbola marağım yoxdur deyən, yəni heç bir komanda tutmuram. Bugündən Avropa çempionatının ilk oyununa start verilir. Turnirdə ümumilikdə 24 milli yığma komanda mübarizə aparacaq. Bəs görəsən paytaxt sakinləri hansı komandalara azarkeşlik edirlər? Avropa çempionatında əsasən hansı komandanı dəstəkləyir? İki komanda var. Biri İspaniyadır, biri də Türkiyə. Avropa ölkələrində mən digər ölkələrin, əsas məsələn, mən özüm Cristiano Ronaldo nazarkeşi olduğuna görə Portuqaliyanı daha çox sevirəm. Amma məhz baxıram ki, yəni İsveçrənin oyunları, yəni hansı komanda güclüdürsə, yəni udmaq onun haqqıdır. Ona görə yəni, düşünürəm ki, bu dəfə İsveçrə qalib gələcək. Avropa çempionatında Almaniyanı dəstəkləyəcəm, yəni oynadıqları futbol və güclü futbol məktəbləri olduğu üçün. Əlbəttə ki, öz millimiz Azərbaycan başda gəlir, daha sonra amma
İspanya millisini dəstəkləyirəm. Belə ümumiyyətlə futbola baxıram, amma Avropa çempionatında belə xüsusi tərəfdaş olduğum bir komanda yoxdur. UEFA-nın keçirdiyi Avropanın ən böyük ikinci futbol tədbirinin 50-ci mövsümü UEFA Avropa Liqası adı və formatı ilə isə 12-ci mövsümüdür. Bir neçə ölkə ərazisində təşkil olunan yarışı tamaşaçılar iyunun 12-sində paytaxtımızda izləyəcəklər. Günel İlqar, Tariyel Acizadə, Teli Səhər. Dostlar, bilirik ki, oyunlar canlı keçdiyinə görə hansısa force majorlar ya da gülməli hadisələr baş verə bilər. Mən istəyərdim hər ikinizdən, yəni bu Azərbaycan şərhçi olduğunuz müddətdə hər hansı bir hadisəni danışasınız. Gəl, Tural, gəlin sizdən başlayaq. İstəyərdim Fərid başlasın. Niyə Fərid də yaxşı force major hadisələr? Ya başlamaq olar. Əlbəttə ki, force major hadisələr hər zaman baş verir. Nəzərə alaq ki, bu canlı yayındır və şərh zamanı belə deyək, şərhçilərin əsas fərqli cəhəti ondan ibarətdir ki, qarşılarında yalnız oyunla bağlı məlumat ola bilər və oyunda nə baş verəcəyi, yəni bunu heç kim öncədən bilə bilməz. Əlbəttə ki, olub ki, mikrofonda bir problemlər olub şərh vaxtı və yaxud biz bəli, səssizə problemlər olub, siqnal itib hansı ki, şərh etdiyimiz məqamda hücum vaxtıdır. Emosiya ilə danışırsan, ürəyi ilə danışırsan, bir də görürsən ki, görüntü itdi. Və o evdə oturan məndə daha çox olub. Məndə də olub. Yəni həmin el olur ki, stadionda işıqlar sönsün, məsələn, həmin vaxtda da vəziyyətdən çıxmaq lazımdır. Bir də ki, əsas şərh vaxtı, yəni şərhçinin ən arzulamadığı məqamlardan biri o force major yəqin ki, Fərid razılaşır. Məsələn, xarici bir ölkə çempionatını şərh edirik və orada yaşlı bir ağsaqqalı göstərirlər, belə deyim. Yəni, iri planda göstərirlər. İri planda göstərirlər və rejissor... O da kimsə yəqin ki, yerlə rejissor... harun, yəni məşhur bir insandır. Rejissor təsdiqdən, məsələn, Argentina çempionatında bir ağsaqqal kişini Asaktor, göstərirlər. Məsələn. 15-20 saniyə dayanmadan görə rejissor göstərir. Əlbəttə ki, Argentinalı şəhərçi onu tanıyacaq və dərhal deyəcəm. Onu Azərbaycanın tanımağı bir qədər çətin məsələdir. Amma sizin hər ikinizin şərhindən mən böyük zövq alıram futbol baxanda. Çox sağ olun, təşəkkürlər. Son dövrlər özü də son 3-5 il olar ki, Azərbaycan şərhçilərinin futbol şərh eləməyinə doğrudur. Yəni imkan olur ki, türk şərhçilərinə də baxa biləsən, rus şərhçilərinə də baxa biləsən. Əlimizdə olan imkana qədər Azərbaycan şərhçilərinə, xüsusilə Azərbaycan şərhçilərinə sevirəm. Ya özümüzünkü olduğuna görə təriflərimiz öz nəsil mənasında həqiqətən bravo olsun hər kəsə. İlk dəfədir ki, Fenerbahçe Azərbaycanın belə obyektiv sözlər eşidir. Amma olur ki, sizdə maraqlı məqamlar da olur. Gülməli sözlər də olur, hansısa öz kreativ fikrinizi qoyursa ortalığa. Bu da ki, futbol azarkeşlərini daha da maraqlı edir futbola baxmaq üçün. Doğrudur, doğrudur. Yəni, düzdür, insanlar bəlkə də fikirləşə bilər ki, bunu biz öncədən hazırlaşırıq, bunun üzərində işləyirik və s. Amma bu, yəni, bədairən gələn bir məsələ olur bəzən. Bax ki, bizim həmkarlarımızdan biri Harry Kane epizodu, yəni ən məşhur epizodlardan biri. Ona Harry Kane deməyi ilə artıq o məşhurlaşdı internetdə. Qanad ifadəyə çevrildi o artıq. Hə, yəni elə kəlmələr çox oldu hər birinizdə. Sonra Turalın mən Instagram səhifəsində o şərhçiyə keçidlərini eləmişdim. Müxtəlif bir neçə şərhçini öz səsi ilə fərqləmişdi ki, idman futbolda sıxılan şərhçi. Arada elə səhvlərimiz də oldu. Yə, eləmişdik, maraqlı idi. Mən istəyirəm nədən danışaq. Favoritlərdən İtaliyanın favorit olmağından danışdıq. Digər favorit komandalar var ki, İngiltərənin özüdür, Fransadır, Belçika kimi güclü komandalar var bu mundialda. Sürprizlərlə qarşılaşa biləcəyimi, məsələn, Avropa çempionatını 2004-cü ilə xatırlayıramsa, Yunanistan birdən-birə çempion kimi gəldi. Sonra 2008-də Türkiyə ilə Rusiyanın. Bəli, yəni necə düşünürsünüz bu mundialda? Türkiyə sürpriz ola bilərmi? Əsas sürpriz elə Türkiyə məsələn gözlənilir. Yəni digərlərinin müqayisədə, yəni orta bab güc nisbətində sayılan Bakı, Polşadır, İsveçdir və s. millilərlə müqayisə etdikdə Türkiyə millisinin şansları, imkanları daha yaxşıdır. Həm qrup mərhələsi cəhətdən, həm o baxımdan ki, indiki Avroda artıq qrup mərhələsini 3 komanda yəni yüksələ bilər, növbət mərhələyə gedə bilər. O da ki, Türkiyə millisinin şansları xeyli artır. O da sonrakı mərhələdə artıq Püşkəpadan da çox şəxsidir. Yəni, hansı rəqiblər düşəcək, hansı rəqiblər yaranacaq. Amma zənnimcə yəni imkanlar yaxşıdır. Amma Tural, necə düşünürsünüz? 24 komandanın olmağı daha əl çatan etdi sanki Avropa çempionatına. Əslində, 16 komanda idi, biz bilirik ki, bəs çempionatın Anri Delonay adlandırılmasından sonra 50 illik yubiley münasibəti ilə bax, belə bir addım atıldı ki, Avropanın müxtəlif şəhərlərində Avropa çempionatının görüşləri keçirilir, müxtəlif şəhərlərə ev sahibi edilir. O cümlədən də Bakıda yerli sakinlər də artıq öz gözləriyle canlı şəkildə Avropa çempionatının görüşlərini görə biləcəklər. Yeri gəlmişkən Türkiyə seçməsi üçün bu bir
əla bir üstünlükdür. Biz Ayıldızlı Liqa verilişi olaraq bilirəm ki, sənə da bir proqramı izləyir. Azərbaycanda Türkiyə Liqasına həsr olunan ilk verilişdir və biz Şenol Günəşlə müsahibə zamanı da İstanbulda o belə bir fikir vurğulamışdı ki, Türkiyə öz evində oynayacaq. Yəni biz bilirik ki, necə İstanbulda bizə, necə Anadolu şəhərlərində qarşılayırlarsa, Bakıda da eyni səviyyədə qarşılayacaqlar. Çünki burada yaşayan türkəli dostlarımız, qardaşlarımızla yanaşı azərbaycanlılar da mən əminəm ki, əllərində türk bayrağı, hətta istiqlal marşını oxuyanlar da olacaq və Türkiyə tam şəkildə dəstək olacaq. Sürprizə gəlincə mən belə düşünürəm ki, Türkiyənin bu ilki heyətinin adını çəkilsə biz sürprizdən 2 addım öndə, yəni Türkiyənin hər hansı bir yarımfinala çıxması mənim üçün sürpriz olmayacaq. Çünki Fransanı məğlub edəndən sonra artıq məndə də bir inam yaranıb ki, Türkiyə komandası nəyə görə də daha irəli getməsin və yaxşı nəticələr qazanmasın. Çünki Şenol Günəş öz işini bilən məşqçidir və bu heyətlə də bax belə titula ac, hələ ki çempionluq o qədər dadmayan bir heyətlə nələrsə etmək mümkündür. Amma Fərdin adını çəkdiyi komanda arasında mən İsveçlə xüsusi vurğulayardım ki, o komandadan da nəsə gözləmək olar. Əlbəttə ki, gözləmək olar. Amma bu Avropa çempionatıdır. Mən sürprizlərdən danışanda daha çox güclü komandaların hansılarınsa fiaskosunu da gözləyirəm. Çünki hər zaman onların qrupda qalmasını və hətta turniri xalsız başa vurmasını da şahid oluruq. Dəniz darıxmırsan? Bilirəm ki, darıxmırsan. İstərdim ki, Dəniz xanımın timsalında bizim bir ay, bizim deyəndə sizin şəhərçi kimi, bizim də azarkeş kimi qismən də olsa əsəbləşdirəcəyimiz bir zərif cinsin nümayəndələri var ki, onlar əsəbləşəcəklər, seriallarına baxa bilməyəcəklər, xüsusi yemək verilişləri ola bilər ki, həmin saatlara düşür, yaxdansa bir özlərinin özəl bir proqramları var. Ən azından evlərində sakit otura bilməyəcəklər, çünki həyat yoldaşları yüksəyə qoyacaq səsini televiziyonda başlayacaq. İdman televiziyasında səslənəcək, səsiniz gələcək şəhərçilər kimi. Əvvəlcə bu xanımlara dərzin misalda nə demək istəyirsin? Buyurun Fərid, mənə maraqlıdır şəxsən. Heç nə deyim, yəni səbirli olsunlar. Səbirli olsunlar, baxsınlar və nəsə öyrənsinlər. Çətin günlər, çətin ərəfədir. Bir ay, bir ay sonra bir az fasilə var, sonra yenə də davam edəcək, olimpiada gəlir. Odur ki, yay biraz çətin keçəcək. Əlbəttə. Amma burada mən düşünürəm ki, o həyat yoldaşların, qardaşların, ataların üzərinə böyük bir qədər məsuliyyət düşür. Həmin xanımları yanlarında otuzdurub daha məsuliyyəti həmin o oyunun dəyərindən başa salsalar düşünürəm ki, xanımlarda da maraq oyana bilər. Azərbaycanda çox saylı xanım azərkeşlər də var. Elə Dənizi də dəvət edirəm ki, həmin azərkeşlərdən biri olsun. Bir oyun həyəcanı hər kəsə bir yaşasın. Amma bir oyun, iki oyun, sonra ofsayt nədir sualları biraz artıq. Yeri qaydalar dəyişir. Bu top niyə buradan çıxdı? Fərid Ramazanov və Tural Məmmədli, sizin hər ikinizə təşəkkür edirəm. Bir ay ərzində şad olub görməyə sizi studiyamızda. Üzünüzü qoruyun, səsinizi qoruyun. Çalışın ki, o bir ay ərzində o səsinizin effektivliyi, dinamikası hər zaman bizi coşdursun və bizə ruh versin. Çox sağ olun. Təşəkkürlər. Bir əlavəm var idi, çox üzr istəyirəm. Çünki azərkeşlər sosial şəbəkələrdə də, Fəridə də, mənə də, digər bizim şəhərçilərimizə də məhz bu yarışın İdman TV-də yayınlanması ilə bağlı xoş sözlərini çatdırırlar. Biz də buna çox sevinirik, çünki biz bir heyəti, bir komanda həm İdman TV olaraq, həm də azərkeşlərimiz, izləyicilərimizlə birlikdə odur ki, elə bir ay ərzində də bu Avropa Çempionatının həyəcanını bizim kanalla yaşamaqlarını onlara arzu edirəm. Bəli, çox yaxşı vurğuladı. Tural çox yaxşı da bağladı fikrini ki, bizim kanalda, həm Azərbaycan televiziyasında, həm də İdman televiziyasında siz bir ay ərzində futbol həyəcanını, futbol bayramını yaşaya bilərsiniz.